Rus dilli Azerbaycan vatandaşları prezidentten ve birinci vice prezidentten kömek istəyirlər. А сейчас я хочу обратиться опять-таки снова по этому же поводу насчёт моего сына. Acınacaqlı şəraitdə yaşayan ailədə nələr baş verib? Sizdən çox artıq xahiş edirəm ki, bizə bir kömək eləyəsiniz. İstək və arzularını efir vasitəsilə çatdırmaq istəyən ailənin istəyi nədir? Bütün bunlar həftənin bazar günü Ümid TV-nin canlı efirində Sevda Bəxtiyar qızın təqdimatında yayımlanan xüsusi buraxılışda.